49 yaşlı məhbusun koronavirusdan ölməsi ölkə boyu həbsxanalar üçün təşviş siqnalı olub. COVID-19-un yayıldığı Louisiana geri zorakı məhbusları müvəqqəti azad edən bir neçə ştatdan biridir. New York ştatı da eyni ölçü yaratıb. Amerikanın bu ən böyük şəhəri həbsxanalarda koronavirusun yayılmasına mane olunmasını bir nömrəli prioritet adlandırıb. İndiyə dək New Yorkda 200-dən artıq məhbusda virus aşkarlanıb. Bu da yüzlərlə məhbusun azad edilməsinə yol açıb. Individuals convicted. Səhv və ya qeyri-zorakı cinayətlərə görə məhkum olunmuş şəxslər. Həmin kateqoriyaya baxdıqda 500-dən çox məhkum var. Chicago hakimlər də yüzlərlə məhbusun işini nəzərdən keçirir. Lakin mühafizəkar Texas ştatının qubernatoru ictimaiyyət və bəzi rəsmilərin müdafiəsi məqsədi ilə məhbusların azad edilməsindən imtina edib. Mən məhbusların azadlığına dair hüquq mühafizə orqanları və vətəndaşların narazılığını eşidirəm. COVID-19-a görə azad edilmələr və gələcəkdə məhbusların sərbəst buraxılması ilə təhlükəli cinayətkarlar da azadlıq əldə edə bilər. ABŞ-ın baş prokuroru William Barr Federal Həbsxanalar Bürosuna yaşlı və xəstə insanları evlərinə göndərilməsinə göstəriş verib. Lakin qeyri-hökumət təşkilatları digər məhbusların da azad edilməsini tələb edir. Fiziki uzaqlaşma üçün məhbusların sayının kəskin şəkildə azaltmaqla aşağı riskli cinayətkarların azad edilməsini düşünməlidirlər. Həbs bu böhran dövründə son vasitə olmalıdır. ABŞ-ın Federal Həbsxana İşçilərinin Həmkarlar İttifaqı məhbuslar köçürülməsi prosesinin 21 gün dayandırılmasını istəyib. Hazırda yeni qəbul edilən məhbuslar 14 gün karantin alınır. İndiyədək onlarla məhbus və həbsxana işçisinin virusa yoluxduğu təsdiqlənib.